Salam əziz izləyicilərim, kanalıma xoş gəlmisiniz. Bu gün hazırlanması çox asan olan, çox dadlı peçenyələr hazırlamışam və bunun hazırlanma qaydasını sizinlə paylaşıram. Yumşaq, kəsmikli, içlikli bir peçenyədir. Çox dadlı da alınır. Tez bir vaxtda hazırlanan bir reseptdir. Çox asanlıqla da hazırlamaq olar. İndi keçək keçeniyaların hazırlanma qaydasına. Əvvəlcə quru ərzaqları hazırlayıram. Bunun üçün qaba 2 stəkan un tökürəm, 1 paket şəkərli vanil, 1 dolu xörək qaşığı şəkər tozu, 1 paket qabartma tozu, 100 qram xırdal-xırda -xırda doğradığım kərəyağını əlavə edirəm. Kərəyağını morqanində də əzitmək olar. Bunların hamısını elimlə qarışdırıb umac halına gətirirəm. İstəyə görək yağı süzgəcin iri gözündən də keçirmək olar. Umacım artıq hazırdır. Xəmirə qatmaq üçün kəsmik götürmüşəm 200 qram. Kəsmik biraz qurudu, ona görə kəsmiyə 2 xörək qaşığı da xama əlavə edirəm. Xamanı qatıqla da əvəz etmək olar. Bunları yaxşı-yaxşı qarışdırıram qarışdırandan sonra alınan kəsmikli qarışımın hamısını un qarışımının üstünə əlavə edirəm. Əvvəlcə biraz qaşıqla qarışdırıram. Artıq çətin olduğu üçün əlimlə qarışdırıb xəmir yoğururam. Artıq un əlavə eləmədim, amma unun ölçüsü markasına görə dəyişə bilər, az ya da çox ola bilər. Əgər çox yumşaq olarsa, az un əlavə eləmək olar. Belə orta yumşaqlıqda, elə yapışmayan bir xəmir alınır. Xəmiri 2 hissəyə bölürəm. 2 kündə edirəm. Kündələri qaba yerləşdirirəm. Üstün örtüb 20 dəqiqəliyə qoyuram soyuducuya. Soyuducudan çıxartdığım kündələrdən birin un səptiyim masanın üstünə qoyuram. O biri kündəni yenə soyuducuya qoyuram üstünə də biraz un səpirəm. Əlimlə üstündən basaraq kündəni biraz genişləndirirəm. Sonra oxloqla yayıb böyüdürəm. Yaymanı çox açmıram. 1 santimetr qalınlığında iri boşqab ölçüsündə yayıb açıram yaymanı. Yay batandan sonra qoyuram bir kənara. İkinci kündən də eyni qayda ilə Un səptiyim masanın üstünə qoyuram. Onu da üstündən biraz un səpirəm. Əlimlə üstündən basıraraq biraz genişləndirirəm. Unu da birinci kündənin ölçüsü qədər eyni qalınlıqda yayıb açıram. İrkaştığım yaymanı biraz əlimlə düzəldirəm. 2 xörək qaşığı şəkər tozu səpirəm üstünə yaymanın. Biraz qaşıqla hər yerinə yayıram üstündən biraz basıraraq kəmiş yuduğum, quruladığım kiçmiklərdən səpirəm yaymanın üstünə. Əzilmiş fındıq əzməsi əlavə edirəm, fındığı qozla da əvəz etmək olar. Bunları əlavə eləyəndən sonra açdığım ikinci yaymanı birinciyin üstünə yerləşdirirəm, əlimlə biraz sıxıb genişləndirirəm. Sonra oxlovuna yayıb Yaymaları ortadan kənara doğru böyüdürəm. Ortadan kənarlara doğru yaydıqda yaymanı çox rahatlıqla yayıb böyütmək olur. Bir az böyüdəndən sonra üstündən yenə 2 xörək qaşığı şəkər tozu əlavə edib hər yerinə yayıram. Sir şirin sevənlər 3 xörək qaşığı da səpə bilər. Yenə oxloqla yayıb yaymalarını biraz böyüdürəm. Böyüdəndən sonra kərlərini xəmir kəsəndən düzəldirəm, biraz kvadrat şəkil verirəm. Kvadrat şəkildə olanda doğramaq çox rahat olur. Əvvəlcə xəmiri kəsəndən 2 bərabər hissiyə bölürəm. Sonra kəsdiyim hissələri də hissələrə bölürəm, istənilən sayda, istənilən ölçüdə doğramaq olar. Kəsdiyim hissələri yenə 2 hissiyə kəsib Onu da xırda-xırda doğrayıram. Kəsdiyim peçenyələri yağlı kağız səadin formaya düzürəm. 200 dərəcəlik sobada 15-20 dəqiqə bişirirəm. Peçenyələr bişdi, artıq hazır oldu. Sobadan çıxartmışam. Altı da çox yaxşı qızarıb, üstü də çox yaxşı bişib. Qat-qat peçenyədir. Kəsmikli, kişmişli, fındıqlı, çox ləzzətlidir. Hər kəsin rahatlıqla hazırlaya biləcəyi bir reseptdir. Soyuyandan sonra üstünə şəkər kirşanı səpirəm. Çox yaxşı alınır, kövrək, ağızda dağılan bir peçenyədir. Siz də hazırlayın ailəniz üçün. Videomu sonacaq izlədiyiniz üçün söz təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.